Misrin El Masr El Yom nəşrində müharibə cinayəti törədən Ermənistan minalanmış ərazilərin xəritələrini Azərbaycana vermək istəmir. Sıralövhəli məqalə dərc olunub. Məqalədə Prezident İlham Əliyevin yerli və xarici jurnalistlər üçün keçirdiyi mətbuat konfransında ötən il noyabrın 10-da hərbi əməliyyatların dayanmasına baxmayaraq Ermənistanın minalanmış ərazilərin xəritəsini təqdim etməməsi səbəbindən hərbiçilərin və mülki şəxslərin həlak olması barədə söylədiyi fikirlər yer alıb. Məqalənin sonunda ötən il sentyabrın 27-sində başlayan və 44 gün ərzində Azərbaycan ordusunun qələbəsi ilə başa çatan müharibə torpaqlarımızın işğaldan azad edilməsi barədə məlumatlar da yer alıb. Yaponiyanın nüfuzlu xəbər agentliyi də Azərbaycanın Ermənistan ordusunun işğalından azad olunmuş ərazilərində aparılan böyük quruculuq işləri barədə məqalə yayıb. Böyük aeroportun inşası Azərbaycanın Dağlıq Qarabağ regionuna nəzarətini daha da gücləndirəcək adlı məqalədə ötən ilin payızında baş vermiş Mətən müharibəsi barədə məlumat öz əksini tapıb. Qeyd edilib ki, Azərbaycanın qələbəsi və 30 ilə yaxın bir dövrdə Ermənistan ordusunun işğalı altında olan torpaqların azad edilməsi regionda böyük quruculuq işlərinə şərait yaradıb. Belə obyektlərdən biri kimi Füzuli aeroportunun xüsusi əhəmiyyət daşıdığı vurğulanıb. Məqalədə aeroportun yaxınlığında yarımstansiya və magistral yolunda inşa edildiyi qeyd edilir. Yaponiyanın FNNGP portalı da ermənilərin 30 ilə yaxın bir dövrdə işğal altında saxladığı Azərbaycan torpaqlarında törətdikləri dağıntılar barədə video reportaj yayıb. Reportajda portalın müxbirinin Azərbaycanın işğal altında olmuş şəhər və kəndlərində ermənilər tərəfindən törədilən vandalizm aktları barədə geniş məlumat öz əksini tapıb. Azad edilmiş şəhər və kəndlərdə ermənilərin bütün tikilləri dağıtdığı, evlərin qapı pəncərələrini, damlarını sökərək apardığı, yaşayış və sosial obyektləri yandırdığı yapon tamaşaçılara təqdim olunub. Reportajda hazırda Ermənistanda baş verən hadisələrə də toxunulub. Ölkədə siyasi sabitliyin hələ də gərgin qaldığı, hakimiyyət uğrunda mübarizənin qızışdığı qeyd olunub.